Feminist epistemoloqların əsas verdiyi suallardan biri odur ki, əgər tarixən qadınlar elmdən kənarlaşdırılmasaydı və ümumiyyətlə elm istehsalı androsentrik, yəni kişi mərkəzli olmasaydı, bugün müxtəlif sahələrdə digər istər psixologiyada, antropologiyada bugün elmin vəziyyəti, onun inkişafı nə dərəcədə fərqli olardı. Ümumiyyətlə, epistemologiya nədir? Epistemologiya bizim bilik əldə etmək, bilik istehsal etmək, bu biliyin hansı şərtlərdə istehsal olunması, hansı biliyin doğru və əsaslı sayılmasına dair sualları araşdırır. Ümumilikdə fəlsəfənin bir qolu sayılır, amma həmçinin digər sahələrdə istər təbiət elmləri sahəsindən olan mütəxəssislər, istər sosial elmlər sahəsində olan mütəxəssislər bununla bağlı, epistemologiya ilə bağlı müxtəlif araşdırmalar edirlər. Biz feminist epistemologiya nədir? Əslində feminist epistemologiyada eyni suallara cavab axtarır, amma bir növ həmçinin də gender eynəklərini taxaraq ki, biz indiyə kimi istehsal etdiyimiz elm nə dərəcədə doğru, əsaslı, nə dərəcədə hamının fikrini əhatə edən, hamıya çatan, həmçinin hamının bu bilik istehsalına bir növ çıxışı olan şərtlərdə mövcud olub, necə inkişaf edib. Feminist epistemoloqların əsas verdiyi suallardan biri odur ki, əgər tarixən qadınlar elmdən kənarlaşdırılmasaydı və ümumiyyətlə elm istehsalı androsentrik, yəni kişi mərkəzli olmasaydı, bugün müxtəlif sahələrdə digər istər psixologiyada, antropologiyada bugün elmin vəziyyəti, onun inkişafı nə dərəcədə fərqli olardı. Feminist epistemoloqlar yalnız filosoflar deyil, yəni sırf feminist epistemologiya ilə məşğul olan digər sahələrdən də mütəxəssislər var. Çünki onlar daha çox bəlkə də mövzunu belə deyim də qavraya bilirlər. Çünki onlar elm istehsal edirlər müxtəlif sahələrdə. İstər psixologiya olsun, antropologiya olsun, biologiya olsun. Bu arada biologiyaya qayıdacağam, çünki çox önəmli elm sahəsidir, xüsusilə feminist epistemoloji nöqteyi nəzərdən baxanda. Və onlar bu elmi istehsal edəndə həqiqətən də buradakı boşluqları, çatışmayan cəhətləri daha yaxşı görürlər. Və feminist epistemologiyanı götürəndə əslində bir neçə yanaşması var. Yanaşma əslində tənqid üzərindən qurulub və hazırki mövcud elmi, dominant elmin çatışmamazlıqlarının tənqidi üzərindən qurulub və 4 yanaşma mövcuddur. Biri gender struktural yanaşmadır. Bu, bayaq qeyd etdiyim əsasən elmdə qadınların çətinliyi, ümumiyyətlə tarixən elmdən qadınlar necə kənarda qalıblar, hal-hazırda hətta elmlə məşğul olan qadınların öz işlərini bir növ sübut etmək üçün, onlar qəbul olunması üçün hansı çətinlikləri yaşayırlar və bunlar olmasaydı nə kimi bir vəziyyət mövcud idi, bunu araşdırır. Feminist simvolik yanaşma var. O daha çox qeyri-insan, digər canlılar və hətta cansızların fəlsəfədə, elmdə hansı simvolikalara malik olduğunu, daha doğrusu elm insanlar tərəfindən bu canlılara hansı simvolikalar verildiyini və nəticədə bizə bunun necə təsir etdiyini göstərir. Misal üçün, biz biologiyada müxtəlif digər canlıları öyrənirik və onların hətta davranışlarına feminin, maskulin deyə təsvirlər veririk və bu təsvirlər sonradan biz insanların həyatında hansı rol oynayır və bu feminist maskulinliyin hətta biz
yerini değişsəydik, hansı nəticələrə gələrdik? Bu kimi suallara cavab axtarmağa çalışırıq. Digər önəmli yanaşma biri androsentrik, yəni kişi mərkəzli yanaşmadır və seksist problemləri ortaya çıxardan yanaşmadır. Burada da hazırki mövcud vəziyyətdə hansı problemlərlə qarşılaşırıq? Yəni bu indiki elm nə dərəcədə qadınların da fikrini, onların istəklərini, onların maraqlarını, dəyərlərini nəzərə alır və həmçinin də bəzən müxtəlif ayrı seçkiliyə yol açır. Bunun üçün yaxşı misallardan biri məncə təkamül psixologiyasına məşğul olan Steven Pinker var, məsəl üçün. O həmçinin təkamül psixologiyası ilə bərabər, yəni elmi işləri ilə bərabər, eləcə də hal-hazırda pop science deyilən, yəni kütləvi elmlə çoxlu töhfələr verib, amma Susan McKinnon tərəfindən bir çox onun işləri həmçinin tənqidə məruz qalıb. Susan McKinnonun Neoliberal Genetika deyə bir kitabı var və o həmin bu Steven Pinker kimi təkamül nəzəriyyəçilərinin bütün biologiyaya, xüsusilə təkamülə, psixologiyaya baxışının nə dərəcədə sırf ağ kişi, yalnız kişi deyil, ağ kişi mərkəzli olduğunu göstərir. Misal üçün, təkamül nəzəriyyəçilər əslində nə edir? Onlar bugünkü hazırki vəziyyəti götürür və ona bir növ tərs konstruksiya deyirlər. Yəni, hazırki vəziyyəti təkamüllə izah eləməyə çalışırlar ki, əslində buna səbəb budur. Misal üçün, bugünkü davranışlar, bugünkü ailə institutu, bugünkü gözəllik anlayışları, münasibətlər, qohumluq əlaqələri. Susan McKinnon deyir ki, əslində bütün bu araşdırılan mövzular sırf avrosentrik, burjua və xüsusilə də neoliberal iqtisadi dəyərlərlə araşdırılıb. Çünki bütün araşdırılan və indiki hazırda götürülən bir növ münasibətlər sırf Avropada olan münasibət. Yəni, tək Avropa yox, həmçinin də Avropa kənarlarında, Avropalı mədəniyyətlərin davranışlarıdır. Misal üçün, Steven Pinker'in nəzəriyyəsinə görə, misal üçün, bütün insanların çoxalma instinkti var. Bəs bu çoxalma instinkti hansı münasibətlərdə baş verir? Qadınlar belə olur, kişilər belə olur, kişilər sırf çoxalmaq üçün belə qadınları bəyənir. Hətta bu prizmadan poliqamiyaya filan bir növ izah tapmağa çalışırlar kişilərin poliqamiyasına. Əslində isə bütün bu yenə də davranışlar çox avrosentrik qalır. Çünki biz dediyimdə Steven Pinker və onun kimi nəzəriyyəçilər digər qəbilələrin davranışına, digər münasibətlərə heç baxmayıblar. Misal üçün, Tibet ərazisində Mosora deyə bir qəbilə var. Orada ailə institutu, ümumiyyətlə kişi ilə qadın münasibətləri çox fərqlidir. Orada poliqam olan qadınlardır. Amma Steven Pinker çalışır ki, bugünkü vəziyyətdə kişilərin poliqamiyasını təkamüllə izah eləsin. Bir çox digər ayrı seçkiliyə gətirən problemlər də var. Bəlkə son dövrlərimizdə belə araşdırmaların biraz sayı azalıb, amma uzun zamandır ki, hələ də qadınları, kişiləri ayrı qruplara ayırıb, müxtəlif iqləri ayrı qruplara ayırıb, onların IQ-sunu ölçməyə çalışıblar, onların davranışlarını müəyyənləşdirməyə çalışıblar ki, bu da nəticədə ayrı seçkiliyin səbəbi olub, seksizmin səbəbi olub.
Sandra Harding ümumi feminist epistemologiyanı əsasən 3 hissəyə klassifikasiya edib. Birinci feminist epistemoloqlar empirisistlərdir. Onlar ümumiyyətlə empirisizm haqqında bir neçə cümlə deyim. Empirisizm yəni ənənəvi elm fəlsəfəsinin, metodologiyanın bir sahəsidir və empirisizmə görə bütün bizim əldə etdiklərimiz biliklər müşahidə sayəsində baş verir. Və biz yalnız tək nəsnələri deyil, həmçinin də müxtəlif sosial münasibətləri, hansı fəaliyyətləri, aktları sırf müşahidəmizlə qəbul edirik və həmçinin də bu bir növ sonradan biliyin istehsalına çevrilir. Feminist empirisistlər düşünür ki, onlar yalnız kişilərin təcrübəsini əhatə eləməklə deyil, həmçinin də qadınların təcrübəsini və onların müşahidəsini əhatə etməlidirlər. Düzdür, burada ümumiyyətlə empirisizmlə bağlı müxtəlif tənqidlər də var. Bu nə dərəcədə əslində empirik biliklər doğru biliklərdir və s. Yəni bizim müşahidələrimiz həqiqətən də doğru ola bilərmi və s. Amma ən azından feminist empirisistlər qəbul edir ki, hər birimizin müxtəlif dəyərləri varsa, ümumi elmi icma bütün bu fərqli dəyərləri daşıyan insanları əhatə eləməlidir ki, nəticədə qismən də olsa daha obyektiv bir biliklə nəticələnsin onların gördüyü işlər. Digər bir klassifikasiya nöqteyi nəzər klassifikasiyasıdır. Nöqteyi nəzər klassifikasiyası əslində bir növ situativ bilik fenomenindən doğrudur. Situativ bilik nədir? Situativ bilik ümumiyyətlə bu mövzunu qaldıran alim Donna Haraway olub. Donna Haraway'a görə hər bir şey, hər bir nəsnə və həmçinin hər bir fəaliyyət hər kəs tərəfindən onların zaman və məkanda fərqli yerlərdə yerləşməsindən asılı olaraq çox fərqli şəkildə müşahidə olunur və görülür və qavranılır. Misal üçün, mən sizə bu saatımı göstərsəm, burada oturan insanların, biz hamımız buna saat deyə bilərik, amma hamımız üçün bu fərqli bir anlam daşıyacaq. Və mənim üçün tutalım, bu saatdan çox sevdiyim insanın verdiyi hədiyyədir. Saatsaz varsa aranızda, bu saatdan bütün artıq görəndə onun içini, necə işləyir filan, o hissələrini düşünəcək, onu bir konstruksiya kimi görəcək. Aranızda kolleksioner varsa, artıq o saatın onun kolleksiyasında hansı yer tuta biləcəyini düşünəcək. Kimin üçünsə bu artıq old school bir şeydir, saat nədir, niyə daşıyırıq, telefon var. Zamanla ümumiyyətlə dəyişəcək. Bəlkə biz 10 il, 20 il sonra ümumiyyətlə deyəcək ki, saat nədir ümumiyyətlə. İnsanlar, necə ki, bugün bir çox uşaqlar kasetin, diskin nə olduğunu unudur. Yəni, bəlkə də elə qol saatının nə olduğunu da unutacaq. Yəni, hər birimiz olduğumuz vəziyyətdən, tutduğumuz işdən, zamandakı və məkandakı hətta yerimizdən asılı olaraq həmin nəsnəyə çox fərqli bir anlam verəcəyik. Və bu baxımdan əslində nöqteyi nəzər epistemoloqların həmçinin baxışı biraz marksistlərin baxışı ilə də eynidir. Necə ki, Marks deyirdi ki, bütün bu kapitalist sistemi anlamaq üçün mütləq şəkildə, yəni onu ən yaxşı anlayan mütləq şəkildə proletariat olacaq. Yəni kollektiv şuur sayəsində onlar
daha yaxşı görür vəziyyəti bir istismar olunan qrup olaraq. Çünki istismarçı istismar olunan qədər bütün bu vəziyyəti müşahidə edə bilməz. Həmin xırdalıqları görə bilməz. Eynilə nöqteyi nəzər epistemoloqlarına görə də istismar olunan qadınların hazırki sosial-iqtisadi vəziyyətə baxışları sırf fərqli olacaq, həm daha detallı olacaq və ideallarına görə daha obyektiv və daha doğru olacaq. Burada da fərqli bir misal gətirə bilərəm. Misal üçün, əgər indi fikir versəz, Ukrayna-Rusiya arasında müharibə vaxtı sosial mediadakı statuslara baxaq. Böyük əksəriyyət qadınlar daha çox bu müharibəni həyatlarından olan, ölən, yaralanan, əzab çəkən uşaqları, qadınları görürlər. Kişilərin daha çox statusları, paylaşımları isə nə qədər təyyarənin, nə qədər vertolyotun, helikopterin vurulması, nə qədər tankın vurulması, nə qədər silahın istehsal olunması və yaxud həmin silahların bir tərəfdə müsadirə olunması bununla bağlıdır. Və problem burasındadır ki, hazırda hələ də sırf siyasi elmlərdə, hətta sosial-siyasi beynəlxalq münasibətlərdə, beynəlxalq hüquqda hələ də kişilərin düşündüyü bütün bu müharibə ilə bağlı biliklər, faktlar daha dominant sayılır. Və bütün bu müharibəyə baxış və onun analizi dominant sayıldığı müddətcə biz hələ də ölən insanları, müharibə vaxtı ölən insanları, əziyyət çəkən insanları yenə də sadəcə kölgədə görəcəyik. Yəni, müharibənin analizi, beynəlxalq münasibətlərin, hüququn analizində bütün bu istismar olunan qruplar, əziyyət çəkən qruplar, əziyyət çəkən ölkələr hamısı yenə fonda qalacaq. Və üçüncü klassifikasiya əslində ən maraqlı klassifikasiyada epistemoloqların bu postmodernist feminist epistemologiyadır ki, orada qadınlarla kişilərə sırf gender baxımından onları ayırmaq və yaxud cins baxımından onları ayırmaq deyil. Ümumiyyətlə təcrübələrin hansısa qrup tərəfindən deyil, çox unikal və individual olduğunu deyirlər. Yəni, bu baxışdan ümumiyyətlə postmodernistlərə görə mütləq, həqiqi, doğru, əsaslı elm deyə bir şey yoxdur. Yəni, bu bir illüziyadır. Və biz haradan baxsaq, hər birimizin baxış bucağı artıq kollektiv şuurla deyil, hansısa qrupa məxsus olduğumuz şuurla deyil, çox individual olacaq. Həmçinin də burada kəsişməli, bayaq o dediyim nöqteyi nəzər məsələsində situativ biliklər, burada bizim yerləşdiyimiz məkanlar, zamanda və bizim yerləşdiyimiz yerlə, məkanda və zamanda çox unikal olduğu üçün bizim baxışlarımız, elmə baxışımız, hansısa bir ona dəyər qatmağımız, anlam verməyimiz də çox unikal olduğu üçün bütün bu baxışları hansısa kollektiv tərəfindən qruplaşdırmamaq və hansısa bir baxışı dominant etməməyə dair fikirlərdir. Ümumilikdə bütün bu üç, belə deyim də, qolun, epistemoloqların ortaq gəldiyi nöqtələr odur ki, biz qadın və kişilərin məsələyə baxışını esensiallaşdırmamalıyıq. Yəni, biz qadınıq deyə belə baxırıq. Yəni, mən bayaq dediyim məsələdə, məsəl üçün, Facebookdakı paylaşımlara, müharibəyə dair və yaxud başqa bir məsələyə dair paylaşımlarda və yaxud baxışımızda biz bioloji olaraq qadınıq deyə belə baxmamalıyıq. Yəni,
bizim yerimiz sosial konstruksiyadan asılıdır və biz necə baxırıqsa məsələyə, bu bizim yəni biologiyamızdan asılı deyil. Və bu arada biologiyaya qayıdaq. Biologiya əslində məncə sırf hər bir cəhətdən çox təməl bir elmdir. Çünki onu həm əslində təbiət elmlərinə aid edirlər, həm sosial elmlərə aid edirlər və bu baxımdan biologiyanın özündə belə kişi dominantlığı illərlə müxtəlif bir problemlərə gətirib çıxardı. Məsəl üçün, siz bəlkə də bilmirsiniz, amma bir çox dərmanlar, yəni bu biologiyadan da çıxıb bir növ tibbə keçib, bir çox dərmanlar və onların təsiri yalnız kişilərin üzərində sınaqdan keçirilir. Buna da səbəblərdən biri odur ki, qadınlar menstruasiya olur, onlar müxtəlif zamanlarda müxtəlif reaksiya verə bilərlər. Yəni düşünün ki, bugün biz gedib aptekdən aldığımız dərmanların bir çoxu bizim bədənimizə belə necə təsir edəcəyini bilmirik. Və yaxud avtomobillər. Yəni avtomobillər bugün baxmayaraq ki, qəzaların bir çoxu kişilər tərəfindən törədilir. Qəzalarda ən çox zərər çəkənlər qadınlardır. Çünki onların konstruksiyasında artıq bu mühəndislikdən, yəni daha çox belə deyim də fizikadan artıq tətbiq olunub mühəndisliyə və onun konstruksiyasında qadınların bədəni nəzərə alınmayıb. Yəni o avtomobillər kişi bədənləri üçün, kişilərin necə deyim, fiziki quruluşlarına xas olaraq konstruksiya edilib və qadınlar qəzaya uğradıqda onlar daha çox zərər çəkir, nəinki kişilər. Və yaxud hətta yenə də müxtəlif xəstəliklər olsun və s. Bunların yenə də bir çoxu hələ də kişi bədənləri üzərində araşdırılır. Biologiyanın ən çox, belə deyim, önəmli sahələrindən biri də primatologiyadır. İnsanlar həqiqətən də çox maraqlıdır bu sahədə, çünki biz həmişə təkamül nəzəriyyəsinə əsasən özümüzü bir növ yaxın hiss edirik primatlara və onların davranışları, bu arada həmçinin bu simvolik yanaşmada olur, onların davranışlarını özümüzdə bir növ təcəssüm eləməyə çalışırıq ki, aha, görürsünüz, məsəl üçün, filan primatlar öz aralarında belə davranır, onların erkeği belə davranır, dişisi filan cür davranır. Halbuki, bu arada o da Donna Haraway'in kitabında qeyd olunub. Janna Altman deyən feminist və bioloq sırf primatologiyaya, biologiya elminə qatdığı bir növ töhfədən bəhs edilir. Çünki o həmçinin, yəni o primatologiya sahəsində və ümumiyyətlə hətta mən deyərdim ki, elm fəlsəfəsində, metodologiyada bir növ inqilab edib və yeni bir metodologiya gətirib, fokal, yəni ingiliscə buna focal sampling deyirlər, fokal seçmə, yəni metodologiya bir şeyi araşdıranda biz nəyin əsasında seçir, kimləri araşdıracaq, neyi araşdıracaq. İndiyə kimi, Janna Altman kimi primatoloqlar belə yalnız primatların erkək cinslərini, onların liderlik xüsusiyyətlərini, aqressivliklərini və s. araşdırıb, Janna Altman focal sampling edərək, həmçinin də dişi primatların bir-birinə olan münasibətini, onların öz övladlarına olan münasibətini araşdırmağa sövq edib bütün sahəni. Yəni, bütün bunlara yekun verərək deyə bilərəm ki, həqiqətən də biz nə qədər də bəyənməsək, biz qəbul etməliyik ki, biz dünyada hamımız yaşayırıq və elmi biliyə, ümumiyyətlə, elmi biliyin təsirlərini qəbul ediriksə, elmi biliyə təsir edən, onun inkişafına, istehsalına, paylanmasına təsir edən zaman mütləq şəkildə gender eynəklərini geyib baxmalıyıq ki, sırf qadın perspektivindən, qadınların marağından
Həmçinin də əgər biz postmodernist bir epistemoloji qolu seçiriksə, unikal təcrübələri biliyin istehsalında, qəbulunda, paylanmasında unikal təcrübələri mütləq şəkildə nəzərə almalıyıq. Bir neçə ildir ki, əkinçi olaraq Azərbaycanlı izləyicilərin hər zaman faydalana biləcəyi, keyfiyyətli və ən əsas ödənişsiz kontent hazırlamağa çalışırıq. İndiyədək təqdim etdiyimiz onlarla animasiya və yüzlərlə çəkilişlər tələbələrin, mütəxəssislərin, müəllimlərin və ümumiyyətlə yeni mövzulardan xəbərdar olmaq istəyən çox sayda insanın marağına səbəb olub. Bu illər ərzində hazırladığımız videolar təhsil, texnologiya, ictimai fəallıq, iqtisadiyyat, gender bərabərliyi, ətraf mühit, ifadə azadlığı, hüquq, demokratik inkişaf, mədəniyyət və digər mövzuları əhatə edib. Məqsədimiz çoxlu baxış gətirən deyil, çoxlu fayda gətirən videolar hazırlamaqdır. Amma bu, düşündüyümüz qədər asan deyilmiş. Gördüyümüz iş kifayət qədər resurs, əmək və təbii ki, davamlılıq tələb edir. Bu səbəbdən Patreon platformasından istifadəyə başladıq. Əkinçinin Patreon hesabının populyarlaşmasına çox böyük ümidlərimiz və gözləntilərimiz var. Bəziləriniz Patreon haqda ilk dəfə eşidirsiniz. Əslində, çox sadə izahı olan bir platformadır. Təsəvvür edin ki, siz rəssam və ya musiqiçisiniz. Sosial şəbəkələrdə sizi izləyən, işinizi bəyənən çox sayda insan var. Patreon platforması sizə imkan verir ki, izləyicilərinizin könüllü aylıq ödənişləri sayəsində işinizi davam etdirəsiniz. Sərgi, konsert zallarından asılı qalmayasınız. Amma bu, təkcə rəssam və musiqiçilərə aid deyil. Məsələn, əkinçiyə bənzər fəaliyyətlə məşğul olan bəzi layihələrin 10 minlərlə patronu var. Biz də düşündük ki, nə üçün əkinçinin Patreon hesabı olmasın? Sizin dəstəyiniz sayəsində biz daha çox və daha keyfiyyətli kontent yaratmağa davam edə biləcəyik. Amma bu dəstək yalnız maddi dəstək deyil. Dəstəkçilərimizin sayının artması gördüyümüz işlərin faydalı olduğuna dair əminlik verir. Patreon platformasından istifadə çox sadədir. Hesabınızı açırsınız, sizə uyğun dəstək növünü seçirsiniz və Patreon özü hər ayın ilk günü kartınızdan seçdiyiniz dəstək növünə uyğun ödəniş tutur. Bu qədər. Sonda onu demək istəyirik ki, dəstəkçilərin sırasına qoşulmaq istəyən, amma məhdud imkana görə bunu edə bilməyənlər narahat olmasın. Daha öncə dediyimiz kimi, bizim əsas məqsədimiz daha çox insanın hər zaman faydalana biləcəyi keyfiyyətli və ödənişsiz kontentin yaradılmasıdır. Bunun üçün mütləq patronumuz olmalısınız deyə məcburiyyət yoxdur. Amma imkanınız patron olmağa çatırsa və bizim işimizi bəyənirsinizsə, patronlarımızın sırasına qoşulmağınız bizim üçün çox önəmlidir.